Dostlar salam. Bu videoda mən sizə Excel VBA-də arraylər vasitəsilə kodumuza necə sürət qazandıra bilərik, onun haqqında danışmağa çalışacağıq. Dostlar, ümumiyyətlə bu videoda bir neçə nümunə göstərəcəyik və bu nümunələrdən birincisi bizim array olmadan necə bir iş görürdük və daha sonra isə array vasitəsilə bu işə necə sürət qazandırdıq, bu prosesə necə sürət qazandırdıq, iki nümunə üzərindən getməyə çalışacağıq. Dostlar, ümumiyyətlə bu video üçün kiçik bir cədvəlimiz var. Hansı ki bu cədvəldə 3 sütun və təxmini 345 mindən də artıq bir sətir mövcuddur. Hətta bu sürət qazanmanın daha aydın görəsiniz deyə sətirlərin sayını daha çox tutmuşuq və əsasən ID, salary və bir dənə də result bir sütunundan ibarətdir. Hansı ki result sütununda biz ümumi olaraq bir hesablama edəcəyik və bu hesablama 750-dən aşağı olan bu dəyərlər üçün, salary üçün 5% artım və 10% artım və 750-dən yuxarı olan dəyərlər üçün isə misal 5% artım olaraq bir hesablama edərək Excel VBA vasitəsilə biz nəticələri bura yazdırmalıyıq. Dostlar, ilk öncə bayaqlar dediyim kimi biz array olmadan, yəni arraydən istifadə etmədən bu işi necə görəcəyik və bu işdəki problemlər, yəni arraya bizi istifadə etməyə məcbur edən nədir? Onun haqqında ilk öncə danışmağa çalışacağıq. Dostlar, gəlin çox uzatmadan elə birbaşa mən istəyirəm ki, ənənəvi qaydada, yəni array olmadan biz bu işi necə görərdik, onun haqqında bir prosedur yazmağa çalışaq. Dostlar, public sub test 1 deyəcəm bunun adına və dostlar, biz cədvəl olduğu üçün və bu cədvəlin hər bir sətrində tək-tək hesablama edəcəyimiz üçün və hər bir sətrində tək-tək addımlama etməyimiz üçün ilk öncə bizə bir loop, yəni bir for döngüsü lazımdır və for döngüsü üçün bizə lazım olan bir dəyişən, yəni i ola bilər, yəni bir iterasiya etməsi üçün deyim i as bir long deyək, çünki sətir sayı həddən artıq çoxdur və bir dənə də last row olaraq bir as long, lr as bir long deyə qeyd edək. Dostlar, last row-nu təbii ki də əlimlə bura 345 min də yaza bilərdim, lakin gəlin bunu dinamik bir şəkildə edək. Elə birbaşa bu dəyişənin özünə ən məşhur son sətir tapma üsullarından olan sales rows count deyək. Birinci sütun üzrə endexcel up nöqtə row olaraq qarşımıza dayansın. Dostlar, bu kod bizə son sətri dinamik bir şəkildə tapmış olacaqdır. Və bundan sonra dostlar, biz öz for döngümüzü başlada bilərik. Hansı ki, bu for döngüsünün məqsədi odur ki, bu sətirlər üzərində tək-tək addımlasın. Yəni ki, ikinci sətirdən təxmini başlasın və son sətirə qədər addımlasın və hər bir addımlamada isə bir hesablama edib də onun da nəticəsini resulta yazmalıdır. Və for next deyək. Daha sonra isə daxilində təbii 750-dən aşağıya və ya yuxarıya bu yoxlama etmək üçün də bizə bir if, statementi, if bu şərti ehtiyac olacaqdır. Və sales, if sales, ikinci sətirdə olan, ikinci sütunda olan, yəni salary sütunda olan dəyər əgər 750-dən azdırsa, bu zaman nə baş versin dostlar? Sales if üçüncü sətrə və üçüncü sütuna, daha doğrusu, ikinci sütunda olan bu dəyərin 750-dən aşağı olduğu üçün 1.1, yəni ki 10% artırsın. Əks təqdirdə isə dostlar, misal 1.05, yəni 5% artıra bilər. Dostlar, əslində kodumuz təbii ki də bundan ibarətdir. Yəni mən hal-hazırda run düyməsini bastığım zaman, hətta run ehtiyacı yoxdur. Birbaşa F8 ilə debug rejimində əgər addımlasaq, baxın dostlar, 750-dən aşağı olduğu üçün birinci şərt işlədi. Əks təqdirdə gələk, misal üçün bunda isə 847-də isə bizim ikinci şərtimiz deməli çalışmış oldu və bu şəkildə ta aşağıya qədər addımlaya gedəcəkdir. Lakin dostlar, təbii bunu addımladacağıq. Mən istəyirəm ki, hətta fərqi başa düşəsiniz deyə, fərqi görəsiniz deyə daha doğrusu bir timer mexanizması da yaradaq burada. Hansı ki bizə bu işin nə qədər vaxtda bizə başa çatacağını göstərəcək bir mexanizm də burada olmuş olsun. Bunun üçün dostlar ST, yəni start time olaraq bir date tipində bir dəyişən yaradıram. Hansı ki bu dəyişənə elə bu for döngüsü başlamadan öncə bir dənə now funksiyası ilə cari zamanı ona mənimsətsin. Ən aşağıda isə dostlar message box vasitəsi ilə mən istəyirəm ki, yenə eyni qaydada cari zamandan əvvəl götürdüyü zaman, yəni ST-ni çıxmış olsun. Və bunu dostlar mən istəyirəm ki, format desin və HH, yəni saat, dəqiqə
saniyə olaraq mənə göstərsin. Yəni təxmini zaten burada sadə ehtiyac olmayacaqdır, amma yəni dəqiqə və saniyə bizə ehtiyac olacaqdır. Və dostlar, bundan sonra artıq biz run düyməsinə klikləyə bilərik və run düyməsinə kliklədiyimiz zaman artıq bizim proses başlayacaqdır və dostlar, bütün hesablamanı etmiş olacaqdır. Və dostlar, yəni run düyməsinə basmamışdan öncə, ilk öncə buradakı problemi mən şifahi olsa da deyim. Və fikir versəniz dostlar, burada for döngüsünün içərisində, if-in yəni daxilində hər bir hesablamanı edərkən, hətta və hətta hər bir yoxlamanı edərkən biz birbaşa nəyə müraciət edirik? Salesa, yəni ki, Excel-in üzərində olan obyektlərə birbaşa müraciət edirik. Dostlar, bilinən bir qayda var ki, biz yaddaşdan deyil də birbaşa obyektlərə müraciət etdiyimiz zaman istər-istəməz bizim yəni o sürətimiz onsuz da aşağı düşür. Və düşünün ki, dostlar, burada 2 dənə şərt var, daha da çox ola bilərdi və hər bir şərtdə biz nə edirik? Bir yoxlama edirik və bu yoxlamanı birbaşa obyektə müraciət edərək oradakı dəyərin 750-dən aşağı və yuxarı olmasına deməli yoxlamasını edirik. Və bunun da üzərinə hətta və hətta gedib də bu yoxlamanın nəticəsində yenə obyektin birbaşa özünə obyekt yenə başqa bir obyektdə olan dəyərin artım miqdarını hesablayıb yazırıq. Və dostlar, fikir versəniz, hər bir əməliyyatda biz gedib nə iş görürük? Həmin obyektə deməli müraciət edirik və təbii ki də hər dəfə obyektə müraciət etmək dostlar bizim kodumuzda müəyyən bir zəifləməyə gətirib çıxarır. Tamam, deyə bilərik ki, biraz daha sürətləndirməyə çalışaq. Misal üçün deməli application dostlar screen updating adında bir xüsusiyyətimiz var. Hansı ki bunun yəni vasitəsilə biz hər dəfə bu rezulta dəyərlər yazdıqca ekranın update olunmasına, yəni bizim onu göstərməyinə ehtiyac olmasın. Bu da hardasa sürət qazandıran amillərdəndir. Hətta bunu da tətbiq edək, görək bu nə qədər bizə köməkliyi göstərəcək və bundan sonra dostlar biz artıq run düyməsinə klikləyə bilərik və run. Dostlar, prosesimiz tamamlandı və fikir versəniz 1 dəqiqə 16 saniyəlik bir vaxtda bunu tamamlamış oldu. Dostlar, əslində 1 dəqiqə 16 saniyə bəlkə də sizə böyük görünməyə bilər. Lakin əslində təbii ki də kod anlayışında ümumiyyətlə istifadəçinin istifadə etdiyi bir proqramda və ya ki bir faylda 1 dəqiqə 16 saniyə uzun bir vaxtdır. Yəni ki biz istifadəçiyə deyə bilmərik ki və ya ki hətta istifadəçi bunu bilməyə də bilər ki, yəni bu uzun bir prosesdir. 1 dəqiqə 16 saniyə gözləyə bilməz. Hətta gözləməz, yenidən düymələrə basar və s. proqramı daha da çətinə salar və bu şəkildə istifadəçi öz yəni ona təqdim olunan bu prosesdən istifadə etməyə və edə bilməyə bilər. Dostlar, o zaman gəlin bu 1 dəqiqə 16 saniyəni daha da qısa bir necə etmək olar ona baxmağa çalışaq. Bunun üçün dostlar yeni bir subprosedur əlavə edəcəm və bu subprosedurda eyni prosesi bu səfər isə arraylər vasitəsilə necə etmək olar ona baxmağa çalışacağıq. Subprosedur, yəni public subtest bu səfər buna 2 deyək və dostlar, bunun əsas qaydalarından biri odur ki, biz maksimum dərəcədə bu prosesi obyekt, yəni rangelərə, saleslərə maksimum dərəcədə az demək müraciət eləyərək, hətta və lazım olsa heç müraciət etməyərək bu işi etməliyik və daha sonra nəticələri result səhifəsinə, yəni result sütununa yazdırmalıyıq. İlk öncə dostlar, gəlin biz nə üzərində, hansı siyahı üzərində çalışacağıq, ilk öncə onu bir götürməyə çalışaq. Dostlar, bizə burada əslində təkcə ID, yəni salary ilə result əslində bu iki sütun bəs eləyir. Hətta mən istəyirəm ki, biraz daha işi çətinləşdirmək üçün ID sütununu da bu işin içərisinə qatmış olacağam. Yəni ki, dostlar, mən istəyirəm ki, bu range üzərində olan bu table-ı, bu cədvəli ilk öncə array daxilinə toplayım. Dostlar, təbii ki də bunu siz yəni müəyyən for döngüsü vasitəsilə eləyə bilərsiniz, amma əslində ehtiyac yoxdur. Yəni onun özü də əslində maliyyətli bir işdir. Yəni daha yəni uzun çəkəcək bir prosesdir, amma onun əvəzinə daha bir sürətli etmək üsulu var. Bunun üçün dostlar biz arrayimizi, yəni bu cədvəli saxlayacağımız arrayi ilk öncə gəlin təyin edək. Bunun üçün dostlar my array deyə bilərəm və yaxud da ki dostlar my array deməyək, hətta buna bu daha çox işçi cədvəlinə, yəni bir employee cədvəlinə oxşadığı üçün bir employees deyə bir array tanımlayaq və təbii ki də burada həm ID, yəni string dəyərlər var, həm də integer dəyərlər var, həm də plus bu birazdan result olaraq double dəyərlər, yəni ki nöqtəli vergüllü dəyərlər olacağı üçün, yəni fərqli dəyərlər olacağı üçün burada bizim variant etməyimiz düşünürəm ki daha yaxşıdır. Və təbii dostlar employees arraydə yəni məlumatları götürəcəyik. Hardan götürəcəyimizi də və hansı range-də götürəcəyimizi də daha yəni aydın olsun deyə mən burada da elə my range olaraq bir dənə range tanımlayacağam
və həmən unutmadan dostlar obyektlərlə işlədiyimiz üçün myRange bərabərdir nothing deyək. Yəni ki, bizi yaddaşdan birbaşa özümüz buradan silmiş olaq. Dostlar, myRange as bir range kimi bizim qarşımızda dayansın və həmçinin də employees array dayansın. Gəlin elə yerimizdə dostlar. Yuxarıda olduğu kimi bunun son sətr və yəni başlanğıcı və bitişini bir təyin edən deməli dəyişənlərimizi də yazaq. Dim last row as bir long kimi həmin bu last row'un özünü isə cells rows count və burada end deməli excel up deyək. Nöqtə row olsun. Və dostlar, bundan sonra son sətri tapdığımız üçün artıq myRange-ə öz bu xanaları təyin edə bilərik. myRange bərabər olacaqdır. Nəyə? Range deyək. Dostlar, range-in başlanğıcı haraldır? A1, 2 nöqtə C birləşir nə ilə? Last row ilə. Yəni son sətri tapsın. Dostlar, burada C sütununu da işin içine qatırıram. Çünki mən arrayimdə məlumatları C sütununa və yaxud da ki 3-cü indeksə yazmış olacaq. Və dostlar, myRange-i əlavə etdikdən sonra, yəni bunu myRange-də tutduqdan sonra artıq mən bu myRange-i birbaşa employees array-ə də təyin edə bilərəm. Dostlar, burada deyə bilərsiniz ki, əslində myRange-ə ehtiyac yoxdur. Əslində təbii ki, düz deyirsiniz. Yəni birbaşa mən burada range-i elə employees array-ə də əlavə edə bilərdim. Lakin istədim ki, ümumi olaraq gedişatı bir görəsiniz. Yəni range nədir? Həmçinin bu myRange-i mən employees-ə əlavə edirəm və s. və l-axır. Dostlar, bundan sonra employees array artıq mənim employees array-imin içərisində mənim bu table'larımda olan dəyərlər görsənəcəkdir. Hətta gəlin bunu dostlar birbaşa locals pəncərəsində baxmağa çalışaq. Baxın, F8 ilə adımlayıram və employees array-in üzərindən debug etdiyim zaman employees array, baxın, fikir versəniz, birinci indeksdən başladı. Hara qədər davam elədi? 300, təxmini 45-ə qədər, yəni davam etmiş oldu. Və hər hansı birinin içərisində açdığımız zaman isə, baxın dostlar, birinci tutaq ki, sətirdə, bu sətir yəni sırasını göstərir. ID seller result, yəni ki, buradan ID seller resultdan başlayıb da əslində ehtiyac yox idi. Burada A1 deyil də A2-dən başlaması daha düzgün olardı. Gəlin yerindəcə onu düzəltməyə çalışaq. A2-dən başlasın və gəlirəm yenidən dostlar. Açıram içini və dostlar employees array-də baxın ID1 526 və result sütununu isə empty olaraq göstəribdir. Və fikir versəniz dostlar, array-in başlama indeksləri 1-dir və sonu isə sətir və sütun sayına uyğun olaraq dəyişir. Baxın, mən dostlar hər bir array-in sətir və həmçinin o sətirin içərisində olan ikinci indeksdəki bu dəyəri yoxlayaraq nəticəni 3-cü indeksə yaza bilərəm. Gəlin dostlar, baxın bu yoxlamanı və bu döngünü yazmağa çalışaq. Yəni təbii ki də burada döngü olduğu üçün də as bir long olacaqdır. Yəni bir iterasiya təyin eləyək. Daha sonra isə dostlar for i. Dostlar, mən burada əlimlə 1 ilə yaza bilərəm. Təbii ki də lbound və ubound-dan da istifadə edə bilərsiniz. Başlanğıc üçün olmasa da, amma ən azından bitiş üçün ubound deyək. Ubound və my, daha doğrusu employees array birinci olacaq. Dostlar, birinci demək həmin bizim array-in sətirlərini bildirəcək. Next i. Daha sonra isə dostlar, biz artıq bax, hər bir sətir üzərində adımlayacaq üçün, yəni bu burada hər bir sətir üzərində adımlayır və artıq biz yuxarıda olan yoxlamanı burada edə bilərik. If əgər CS olmayacaq təbii ki də burada employees array-in ikinci sətrində olan, lakin hansı sütununda dostlar? İkinci, yəni ikinci indeks demək bizim ikinci sütunumuz deməkdir. Və burada olan dəyər əgər 750-dən kiçikdirsə, then nəsə bir şey baş verəcək. Əks təqdirdə else durumunda da eyni qaydada nəsə bir baş verəcəkdir. Və dostlar, ikinci sətirdə olan dəyər bizim zaten sələlərimizi göstərirdi. Bunun nəticəsi əgər nədirsə 750-dən aşağıdırsa, mən 3-cü indeksə nə yazacağım dostlar? Yazmalıyam nəyi? Bax burada, yəni bu ikinci indeksdə olan demək dəyərin vurulsun 1.1-ə. Və həmçinin dostlar, diğerində isə bu zaman 1.05-ə vurmuş olacaq. Dostlar, bu hesablama bitdikdən sonra artıq biz bax bu nəticəni, yəni employees içərisində olan result sütunu ilə bərabər olan nəticələrin hamısını yenidən bax bu range-ə deməli qaytarmalıyıq. Və dostlar, bunun üçün də birbaşa siz elə myRange deyil də artıq burada birbaşa range üzərinə geri qaytarmalısınız. Bunun üçün range deyəcəm və A2
2 nöqtə deməli C. Bu da birləşir last row ilə. Yəni artıq last row hesablamışıq. Nöqtə valuesuna yenidən employees array-i əlavə edə bilərsiniz. Və yuxarıda olan məsələləri də yenidən gətirək aşağı dostlar. Bu ST və s. Bunları da gətirək. For döngüsünün başladığı nöqtədə əlavə edirəm. ST as bir date kimi və ən sonda isə dostlar bu message box'u da yazmış olaq. Hətta burada dostlar biraz işi daha çətinləşdirmək üçün də application screen updating'dən yəni istifadə etməyəcəm. Və dostlar formatı da gətirək yazaq bura. Dostlar baxın indi artıq klik düyməsinə, yəni run düyməsinə də artıq klikləyə bilərəm. Run. Və dostlar fikir versəniz 1 saniyə müddətinə bu işi görmüş oldu. Hətta daha əmin olmaq üçün bir dəfə də klikləyəcəm run düyməsinə. Run düyməsinə klikləyirəm. Təxmini 2 saniyə bir dəfə də klikləyək. Baxın 1 saniyə. Yəni təxmini bu göstərir ki, yəni 1 saniyə və 2 saniyə arasında, yəni bir zaman aralığında kompüterin yəni gücündən asılı olaraq bu işi görmüş olur. Və dostlar bayaqları nə qədər göstərmişdi bizə? Yəni təxmini 1 dəqiqə 16 saniyə təxmin göstərmişdi. Dostlar 1 dəqiqə 16 saniyə hara? Belə baxanda 1 dəqiqə hara? Əslində aradakı fərqi zaten bu saniyələr göstərir. Haradasa yəni 1 saniyə hesablayanda 76 dəfə, 2 saniyə hesablayanda isə 38 dəfə, yəni daha çox, yəni deməli sürətli bir iş görmüş olacaqdır. Dostlar bu şəkildə arraylər vasitəsilə siz öz kodunuza daha sürətli bir şəkildə, yəni sürət qazandıra bilərsiniz. Daha doğrusu daha sürətli bir şəkildə proseslərinizi idarə edə bilərsiniz və həmçinin öz kodlarınızı yaza bilərsiniz.